olsun, əziz və dəyərli izləyicilər. Hər birinizi xoş gördük. Bu günləri biz sizlərlə faiz nisbət tənasübün ilkin və əsas anlayışlarından biri olan nisbət tənasüb, tənasübün xassələri, düz və tərs mütənasiblikdən danışacağıq. Vaxt itirmədən istədiyim bir məsələ üzərindən başlayaq. Uşaqlar, təsəvvür edin ki, hər hansı bir sınaq imtahanına getmisiniz və həmin imtahandan ümumi bal üzərindən 85 bal nəticə əldə etmisiniz. 85 bal. Və siz bunu valideyninizə dedikdə, valideyninizin təbii ki, ilk soruşacağı şey bu nəticə yaxşıdırmı, yoxsa pisdirmi olacaq. Əgər siz 100 bal üzərindən 85 bal yığmısınızsa, bu demək olar ki, yaxşı nəticədir. Yox, əgər 200 bal üzərindən 85 bal yığmısınızsa, bu çox da ürək açan bir nəticə olmur. Görürsünüzmü uşaqlar? 85 bal nəyə nisbətən dedikdən sonra mənalı olur. Həyatda hər şey müqayisədə mənasını tapır. Bu müqayisənin adı nisbətdir uşaqlar. Gəlin bunu riyazi mənada verək. Tutaq ki, bizə A və B kəmiyyətləri verilmişdir. Bir kəmiyyətin digərinə bölünməsindən alınan qismət bizdə olacaq nisbət. A-da B, B-də A kəsr kimi yazı bilər və yaxud da ki, A bölünsün B kimi də yaza bilər. Uşaqlar, burada A bizdə adlanır birinci hədd və yaxud da ki, əvvəlinci hədd. B isə adlanır bizdə ikinci hədd və yaxud da ki, sonuncu hədd. Qeyd edirəm bunu. Yəni 3-də 2 bərabər olur 2/3-ə. Bu olur nisbət anlayışı. Nisbət anlayışı çox sadə anlayışdır. Gəlin keçək tənasüb anlayışından danışaq. Tənasüb nədir? İki nisbətin bərabərliyi bizdə alacaq tənasüb. Misal üçün 2 nisbət yazıram. A bölü B və C bölü D. Əgər bunlar bərabərdirsə, adlanır bizdə tənasüb. Yadınızda saxlayın ki, burada A ilə D bizdə olur kənar hədlər. B ilə C isə olur orta hədlər. Orta hədlər. Əgər siz bu kənar hədlərlə orta hədləri seçməkdə çətinlik çəkirsinizsə, o zaman nisbəti kəsr şəklində yox, A bölü B bərabərdir, C bölü D şəklində yazırsınız. Görürsünüz ki, ortada qalanlar hansılardır? B ilə C-dir, olur orta hədlər. Qıraqda olanlar hansılardır? A ilə D-dir, olur kənar hədlər. İndi gəlin keçək, sizlərlə danışaq tənasübün xassələrindən. İlk xassə olaraq və əsas xassə olaraq onu qeyd edim ki, tənasübün kənar hədlərinin hasili orta hədlərin hasilinə bərabərdir. Yəni A vurulsun D bərabər olur B vurulsun C-yə. Gəlin bunun doğruluğunu yoxlayaq, nə dərəcə doğrudur. Misal üçün 3-də 2 bərabərdir 8 bölünsün 12-yə. Gəlin baxaq, 2 vur 12 nisbəti hasili 3 vur 8 hasilinə bərabər olacaqmı? 2 vurulsun 12 nəyə bərabərdir bizdə? Bərabərdir 24-ə. Və 8 vur 3 nəyə bərabərdir? 8 vur 3 bərabərdir 24-ə. Baxın, 24 bərabərdir 24 aldıq. Deməli, bizim yazdığımız AD bərabərdir BC hasili tamamilə doğrudur. Gəlin yaza ikinci xəssə. Yadınızda saxlayın ki, orta hədlərin yerini dəyişdikdə tənasüb dəyişmir. Yəni, B ilə C-nin yerini dəyişsəm, A bölünsün C bərabərdir, B bölünsün D nisbəti alaram. Yenə də AD bərabərdir BC alaram. AD bərabərdir BC alaram. Baxın, yuxarıdakini almış oldum. AD bərabərdir BC almış oldum. Bu o deməkdir ki, bu yazdığımız da doğrudur. Artıq bunun doğruluğunu yoxlamayacağım, çünki burada yoxlamışıq. Üçüncü, tənasübün kənar hədlərinin yerini dəyişdikdə tənasüb dəyişmir. Baxın, A ilə D-nin yerini dəyişirəm. D bölünsün B bərabərdir C bölünsün A-ya. Yenə də kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. B vurulsun C bərabər olur. D vurulsun A-ya. Bu da doğru olur bizdə. Yuxarıdakilər doğrudursa, deməli bu sonuncu da doğrudur. Dördüncü olaraq A bölünsün B bərabərdir, C bölünsün D verilibsə uşaqlar. Bizim yazdığımız A minus plus B bölünsün B bərabərdir. C minus plus D bölünsün D də doğrudur. Gəlin yoxlayaq. 2 bölü 3 bərabərdir. 8 bölü 12 yazıram. Baxaq görüm, yeni aldığımız tənasüb doğru olacaqmı? Yəni 2 plus 3 bölünsün 3 bərabərdir. 8 plus 12 böl 12. Nə olur burada? 5 bölünsün 3 bərabərdir 20 bölünsün 12. Həqiqətən də bu tənasüb doğru tənasübdür. Deməli, dediyimiz bu ifadə tamamilə doğrudur. Və sonuncu xəssə qeyd edəcəm. Və mənim indi deyəcəyim bu xəssə bir çox misallarda istifadə olunub test tapşırıqlarında. Biz sizlərlə test tapşırıqlarına da baxacağıq. Tutaq ki, yenə A bölü B bərabərdir C bölü D nisbəti verilmişdir. Bu nisbətlər uşaqlar təbii ki, hər hansı bir qaydətinə bərabərdir. O zaman A vurulsun M plus C vurulsun N bölünsün B vurulsun N plus D vurulsun N bərabər olacaq K-ya. Yoxlayaq. 2 bölü 3 bərabərdir. Nə olsun? 6 bölü 9 olsun. K-nı M-i götürürəm 2, N-i də götürürəm 2.
2 vur 2 üstə gəl 6 vur 2 bölünsün. 3 vur 2 üstə gəl 9 vur 2. Nəyə bərabərdir? 4 üstə gəl 6 vur 2 12. Buradan alıram 6 üstə gəl 9 vur 2 18. Burada alıram 24. Burada nə alıram? 16 almış olaram. Görsəz ki, bununla eyni bərabər olur. Deməli, yazdığımız bu düstur da tamamilə doğrudur. İndi gəlin uşaqlar, sizlərlə danışaq tərs və düz mütənasib kəmiyyətlərdən. Düz mütənasib kəmiyyətlər nələrdir uşaqlar? Bir kəmiyyət bir neçə dəfə artdıqda, digər kəmiyyət bir o qədər dəfə artarsa və yaxud bir kəmiyyət bir neçə dəfə azaldıqda, digər kəmiyyət bir o qədər dəfə azalarsa, belə kəmiyyətlər adlanır bizdə uşaqlar düz mütənasib kəmiyyətlər. Misal üçün, tutaq ki, 5 dənə qələm alırsınız. Tutaq ki, bir qələmin qiyməti bizdə olur, nə olsun, 1 manat olsun. İkinci qələmin qiyməti nə olur? 2 qələm alsaz, 2 manat olacaq. 3 qələm alsaz qiyməti nə olacaq? 3 manat alacaq. Görürsünüz ki, uşaqlar, say artdıqca qiymət də artır. Əgər mən tutaq ki, 3 qələm almalıydımsa, 1 qələm alıramsa, 3 manat verməliyimsə 1 manat verəcəm. Yəni, say azaldıqda qiymət də azalacaq. Qiymət də azalacaq. Artdıqda artacaq. Görürsünüz ki, bir kəmiyyət artdıqda digəri də artır, bir kəmiyyət azaldıqda digəri də azalır. Bu olur bizdə düz mütənasib kəmiyyətlər. Uşaqlar, düz mütənasib kəmiyyətlər y bərabərdir kx şəklində veriləcək ümumi olaraq. Burada k bizdə adlanır mütənasiblik əmsalı. K-nı tapsam nəyə bərabər olacaq? Y bölünsün x-a bərabər olmuş olacaq. Gəlin, buna aid bir misal da yazaq uşaqlar. Tutaq ki, bizə belə bir cədvəl verilib. Cədvələ çox böyük çəkməyim. Cədvəldə x, y qeyd edək və bir neçə ədədi verək və enilmiş ədədlərlə y bölünsün x-ı, yəni k-nı tapaq. Çox çəkməyim, 1-2 dənə. Olsun bura x, bura y. Olsun uşaqlar, bura 2, bura 6, bura a. Bura nə olsun? 18 olsun, bura olsun 7, bura olsun b. Bura olsun 9, 21, 8, 24. Baxın uşaqlar, mən k-nı, yəni mütənasiblik əmsalını tapsam buradan nəyə bərabər olur? 6 bölü 2-yə bərabər olur, yəni 3-ə bərabər olur. Bütün k-ları tapsam nəyə bərabər olacaq? Bax, k-lar 6 bölü 2 bərabərdir. 18 bölü a bərabərdir. B bölünsün 7 bərabərdir. 27 bölü 9 bərabərdir. 24 bölü 8-ə. Baxın, 18 bölü a nəyə bərabərdir? 3-ə bərabərdir. Buradan a-nı tapsam nəyə bərabər olur? 6-ya bərabər olur. B bölünsün 7 nəyə bərabərdir? 3-ə bərabərdir. Buradan b-ni tapsam 21-ə bərabərdir. Soruşa bilər ki, a plus b cəmini tapın və yaxud da ki, a ilə b-ni tapın. A ilə b-ni tapdıq, cəmini istəsə a plus b 21 üstə gəl 6 bərabər olacaq, yəni 27-yə. Bu olur bizdə düz mütənasib. Və yaxud da ki, məsələ həllərində necə tapmaq lazımdır? Gəlin ondan danışaq. Tutaq ki, 5 kitab alırsınız və qiyməti 25 manatdır. Deyək ki, həmin eyni kitabdan 20 dənəsi neçə manat olacaq? 20 kitab neçə manat olacaq? Tutaq ki, x manat olacaq uşaqlar. Uşaqlar, düz mütənasib kəmiyyətlərdə alt-alta yazılır verilmiş kəmiyyətlər alt-alta. Baxın, 5 kitablar alt-alta yazılır, manatlar alt-alta yazılır və bunları düz mütənasibdirsə çarpaz vurulur. Düz mütənasib olduğunu hardan bilirik? 5 kitabdır, artdı oldu 20 kitab. 5 kitab 25 manatdırsa, 20 kitab 25 manatdan daha çox olacaq. Yəni, hər iki kəmiyyət nə oldu? Artdı. Kitab sayı artdısa, manat da artdı. Yəni, bunları çarpaz vururuq. 5 vurulsun x bərabərdir. 25 vurulsun nəyə? 20-yə. Buradan 5 gedir, qalır 5. X bərabər olur 100-ə. Deməli, bizim 20 kitabımız edir 100 manat. Bu olur uşaqlar bizdə düz mütənasib kəmiyyətlər. Bəs tərs mütənasib kəmiyyətlər nələrdir? Tərs mütənasib kəmiyyətlər adı üstündə tərsinə. Bir kəmiyyət bir neçə dəfə artdıqda, digər kəmiyyət bir o qədər dəfə azalarsa və yaxud bir kəmiyyət bir neçə dəfə azaldıqda, digər kəmiyyət bir o qədər dəfə artarsa, bunlar olur uşaqlar tərs mütənasib kəmiyyətlər. Gəlin bir ağ lövhəmizi açaq ilk öncə. Bir misal üzərində başlayalım. Tutaq ki, uşaqlar 5 usta bir işi 15 günə bitirir, 15 günə. Bəs 15 usta işi neçə günə bitirər? Baxın uşaqlar, 5 nəfər işləyir, 15 günə bitirirsə, 15 nəfər işləsə daha tez bitəcək. Yəni 15 gündən
gündən az vaxta bitirəcək. Az. Baxın, usta sayı artdı, gün sayı azaldı. Bir kəmiyyət artdı, digər kəmiyyət azaldı. Bunlar olur uşaqlar bizdə tərs mütənasib kəmiyyətlər. Yaxşı, bəs tərs mütənasib kəmiyyətə aid misal düşsə necə edəcəksiniz? Dediyim kimi ustaları yazırsınız 6-6, 5 usta, 15 usta. Günləri yazırsınız 15 gün. Digərini bilmirik, x gün yazırıq. Belə olduqda düz mütənasib kəmiyyətləri çarpaz vururuq, tərs mütənasib kəmiyyətləri də qarşı-qarşıya onları vurub bərabərləşdiririk. Yəni 5 vur 15 bərabərdir 15 vurulsun x-a. 15-lər gedir, x bərabərdir 5 günə. Yəni 5 usta 15 günə işini bitirirsə, 15 usta 5 günə işini bitirər. Biz dedik ki, bayaqlar düz mütənasib kəmiyyətlər y bərabərdir kx şəklindədir. Amma tərs mütənasib kəmiyyətdə y bərabərdir k bölü x şəklində olacaq. Burada k nəyə bərabərdir? X y-ə bərabərdir. Bayaqki bir cədvəldə kimi misal verirsə, artıq siz k-nı tapmaq üçün x, y hasilini tapacaqsınız. Belə. Var bir uşaqlar, düz mütənasib və tərs mütənasib hissələrə bölünmə, onlardan danışaq. Uşaqlar, verilmiş ədədi düz mütənasib hissələrə bölmək üçün ədədi verilmiş ədədlərin cəminə bölüb, nəticəni ayrı-ayrı onların hər birindən vurmaq lazımdır. Misal üçün, 90 ədədini 8, 6, 4 ədədləri ilə düz mütənasib hissələrə bölünür. Uşaqlar, düz mütənasib hissələrə bölün də verilə bilər. Verilə bilər ki, 90 ədədini 8, 6, 4 ədədləri ilə mütənasib hissələrə bölün. Yəni, düz mütənasib hissələrə verilməyə bilər, mütənasib hissələrə verə bilər. Belə düz mütənasib hissələrə bölmək deməkdir. Neyirik? 90 ədədini bunların cəminə bölürük. Cəmi nə olur? 8 üstəgəl 6 üstəgəl 4 bərabər olur. 90 bölü 18 bu nəyə bərabər olur? Bərabər olur 5-ə. Mən k-nı tapdım ki, 5-ə bərabər olur. Mütənasiblik əmsalını. Neyirik? Tək-tək vururuq. 8 vur 5. Düzmü yazdım burada? 8 üstəgəl 6 üstəgəl 18. Aha. 8 vur 5 ilir 40. Sonra 6 vur 5 ilir 30. Sonra 4 vur 5 ilir 20. Həqiqətən də bu ədədlərin cəmini tapsam görərəm ki, həqiqətən 90-a bərabərdir. 40 üstəgəl 30 üstəgəl 20 bərabərdir 90. Bu olur ədədi verilmiş ədədlərin düz mütənasib hissələrə bölmək. Bəs ədədi verilmiş ədədlərin tərs mütənasib hissələrə bölmək üçün nə edirik? Ədədi uşaqlar verilmiş ədədlərin tərs mütənasib hissələrə bölmək üçün həmin ədədlərin tərsi ilə düz mütənasib hissələrə bölmək lazımdır. Lap olsun, gəlin bir dənə yaşıl qələm seçək, fərqli olsun. 26 ədədini 2, 3 və 4 ədədləri ilə tərs mütənasib hissələrə bölün desələr, verilmiş ədədlərin tərsi ilə düz mütənasib hissələrə böləcək. Baxın, verilmiş ədədlərin tərsini tapıram. 2-də 1, 3-də 1, 4-də 1. Baxın, düz mütənasib hissələrə bölün. Nəyə bərabər? 26 bölünsün nə? Burada olur. K yazın burada. K'ları qeyd edək. %26 bərabər olur 13K bölü 12-yə. K-nı buradan tapsam bərabər olur 24-ə və götürürəm uşaqlar, tək-tək vururam. 2-də 1 vur 24, 2, 3-də 1 vur 24, neçə edir? 8, 4-də 1 vurulsun 24, neçə edir? 6. Baxın, nə tapdım? Burada 12 olmalı düzdür. 12, 8, 6. Bəs bunların cəmi nəyə bərabərdir? 12 üstəgəl 8, 20 üstəgəl 6, 26. Bu qədər sadə uşaqlar. Mövzu izahı bu qədər. Düşünürəm ki, hər kəsə aydın olar. Mənə gəlir ki, çox rahatdır. Gəlin uşaqlar, indi isə vaxtımızı itirmədən baxaq misallara. Birinci sualdan başlayaq. Deyir ki, tənasübün orta hədləri 24 və 18-dir. Kənar hədlərinin biri 24, 27 olarsa, o biri kənar həddi tapın. Baxın, yazıram. A bölü B bərabərdir. C bölünsün D. Orta hədləri 24 və 18. Yazıram 24 bərabərdir 18. Kənar hədlərindən biri 27. Yazıram 27. Buraya yazıram nə? D yazıram. O bir kənar həddi tapın. Nə dedik? 27-nin D-yə olan hasili 18-in 24-də olan hasilə bərabərdir. Bunu yazıram. 9 vur 3 vur D kimi. Bunu yazıram. 9 vur 2 vur 8 vur 3. 9 vur 3 27. 27-lər gedir. D bərabərdir. 8 vur 2 16 tapmış olaram. Olur Y variantı. Baxın, ikinci sual. İkinci sualda eynidir. Baxın, tənasübün kənar hədləri 16 və 30, orta hədlərindən birisi 24-dür.
Yazaq bunu da. Lövhəmizi açaq. Deməli, kənar hədləri verilib. Uşaqlar, kənar hədlərin hasili orta hədlərin hasilinə bərabərdir. Digər orta həddi bilmirəm, yazıram x. X vurulsun 24 bərabərdir. 16 vurulsun 30-a. X vurulsun 6 vur 4 bərabərdir. 4 vurulsun 4 vurulsun 5 vurulsun 6. 6 vur 4'lər gedir. X bərabərdir. 5 vur 4 20. Olur nə? B variantı. Üçüncü sual. 9 saata 42 detal hazırlayan usta eyni məhsuldarlıqla işləsə 28 detalı neçə saata hazırlayar? Baxın uşaqlar, 9 saat işləyir, 42 detal hazırlayır. Detal. Deyir ki, 28 detalı neçə saata hazırlayır? 28 detal. X saata. Baxın uşaqlar, usta çox işləyib, çox detal hazırlayıbsa, az detal hazırlaması üçün az işləməlidir. Yəni, detalın sayı azalır, o zaman saat da azalır. Bu necə kəmiyyətlərdir? Düz mütənasib kəmiyyətlərdir. Düz mütənasib kəmiyyətlər demişdik, neyinirik? Çarpaz vururuq. Yəni, 42 vurulsun x bərabər 9 vurulsun 28. Buradan bunu nə şəklində yazaq? Yazaq ki, 7 vur 6x bərabərdir. 3 vurulsun 3 vur 7 vur 4. 7'lər gedir. 3'dən 2 buradan gedir. Burada 2 qalır. 6 gedir. X bərabərdir 6 almış olaraq. Yəni 6 saatı 28 detal hazırlayır. Dördüncü sual. 600 ədədi 3, 4, 5 ədədlərinin düz mütənasib hissələrə bölünmüşdür. Alınmış ədədlərin ən kiçiyini tapın deyir. Baxın 600'ü verilmiş ədədlərin cəmini bölürəm. 3 üstə gəl 4, 7. Bu da 5. Yəni 12. Nə alıram? Buradan alıram 50. Tək-tək başlayıram 50'ni bu ədədlərə vurmağa. 3 vur 50 neyinir? 150. Sonra 50 vur 44 neyinir? 200. 50 vur 5 neyinir? 250. Deyir ki, ədədlərdən ən kiçiyini tapın. Hansıdır ən kiçiyi? Təbii ki, 150'dir. Olur B variantı. Sonra 5-ci sualda eyni sualdır. Sizin ixtiyarınıza buraxıram. 6-cı suala baxaq. Deyir ki, gücü eyni olan 6 nasos hovuzu 8 saata doldurur. Yazıram 6 nasos 8 saat. Deyir ki, 3 saata doldurmaq üçün nasoslardan neçəsi lazımdır? Tutaq ki, uşaqlar, X nasosdur. 3 saata doldurur. Baxın uşaqlar, 6 nasos 8 saata doldurur. Hovuzun daha tez dolması üçün, 3 saata dolması üçün 6 nasosdan daha çox nasos lazımdır. Baxın, nasos sayı nə olur? Artır. Saat sayı azalır. Bir kəmiyyət artdı, digər kəmiyyət azaldı. Bunlar necə kəmiyyətlərdir? Tərs mütənasib kəmiyyətlərdir. Tərs mütənasib kəmiyyətlərdə qarşı-qarşıya vurub bərabərləşdirir. 3 vur x bərabərdir. 3 vur 8 vur ki 16. X bərabərdir 16. Deməli 16 nasosum olsa 3 saata hovuzu tam doldura bilərəm. Baxaq digər suallara. Deyir ki, tarlanı 10 günə şumlamaq üçün 6 eyni gücə malik traktor lazımdır. Həmin tarlanı 6 günə şumlamaq üçün neçə belə traktor lazımdır? Baxın, bayaqki sual ki var idi ya. Deməli, 5 usta 15 günə bitirirsə, 15 usta neçə günə bitirəcək? Biz tapmışdıq ki, 5 günə bitirəcək. Baxın, yazaq bunu da. Tənasübümüzü quraq. 10 günə şumlamaq üçün 6 traktor lazımdır. Deyir ki, 6 günə şumlamaq üçün neçə traktor lazım olacaq? Baxın uşaqlar, yenə də bunlar tərs mütənasib kəmiyyətlərdir. 6 vur x bərabərdir 6 vur 10'a. X bərabər olacaq 10'a. Deməli 10 dənə traktor lazımdır. 8-ci sual. Nisbət verilib bizə. Tənasüb verilib daha doğrusu. Müsbət ədədlərdir deyir MNK. Münasibətlərdən hansı doğrudur deyir. Gəlin uşaqlar yazaq. 5 bölünsün 4K bərabərdir. 6 bölünsün 5N bərabərdir. 7 bölünsün 6M. Birinci uşaqlar, bu ikisini bərabərliyik. Daha sonra isə bu ikisini bərabərliyik. İlk olaraq yazıram ki, 5 böl 4K bərabərdir. 6 bölünsün 5N. İkinci olaraq yazıram ki, 6 bölünsün 5N. Və yaxud da ki, K var burada. Düzdürmü? Gəlin elə birinci ilə üçüncünü bərabərləşdirək. Nə olacaq ki? Fərqi nədir ki? Hamısı bir-birinə bərabərdir. Yazıram 5 bölünsün 4K bərabərdir. 7 bölünsün 6M. Baxın uşaqlar, bunları vururam. 25N böl
6 vur 4 24k bərabərdir 1-ə. 1 böl 1-ə. Buradan da n böl k-nı sərbəst buraxıram. Burada nə olmalıdır? 25 olmalıdır. Burada 24 olmalıdır. Buradan da həmin şeyi düzəldirəm. K məxrəcdə qalmaq şərtlə. Çünki burada da k var. Yazıram. 6 vur 5 30m. 7 vur 4 28k bərabərdir 1 böl 1-yə. Deməli, m bölünsün k bərabərdir 30 böl 28. Gəlin bunları məxrəclərini bərabərləşdirək. Əvvəlcə maksimum sadələşdirək. Sadələşdirmə olurmu? Olmur. Yəni 5 vurulsun 5, 5 vurulsun 7. Bunu 7-yə vuracam hər iki tərəfini, bunu da 5-ə vuracam. Əvvəlcə baxıb düzgün yazmışam mı? Bir dəqiqə. Deməli, əkobunu tapsaq 5-lər gedir. 7 vur 5 35. Deyil, 6 vur 6 vur 5 deyirəm axı. Bunu vurmalıyam deməli. 25-i 6-ya vurmalıyam. Bunu isə 5-ə vurmalıyam. 25-i 6-ya vurduqda bərabər olur 150-yə. Burada da o zaman məxrəc nə olur? 150 olur. 24-ü 6-ya vurduqda 144. 28-i 5-ə vurduqda 140. Baxın uşaqlar. N bərabərdir 144. K bərabərdir. Hər ikisində 150 olmalıdır ki, bərabər müqayisə edə bilək. 150. Və m bərabərdir 140. Baxın, hansı böyükdür? K böyükdür. Daha sonra hansı böyükdür? N böyükdür. Ən kiçik hansıdır? M-dir. K böyükdür. N böyükdür M-dən. Gəlin bunu isə tərsini çevirin. Nə olacaq? M kiçikdir N-dən, o da kiçikdir K-dan. Baxaq varmı? M, N, K. M, N, K. Olur D variantı. Bu qədər sadə. 9-cu sual. Eyni sualdır. Gəlin baxaq. 10-cu suala. Deməli, verilib uşaqlar S bərabərdir 5A bölünsün B. İfadəsində A və B müsbət ədədlərdir. A-nı 4 dəfə azaldıb, B-ni 3 dəfə artırsaq, S necə dəyişər? Uşaqlar, gəlin S1 bərabərdir S yazın. O da bərabərdir 5A bölünsün B-yə. A1 bərabərdir A yazıram, buradakı A. B1 bərabərdir B yazıram, buradakı B. Deyir ki, S necə dəyişər? Deyir ki, A-nı 4 dəfə azaldıb. Təzə A2-miz nə olur? 4 dəfə azalsaq A böl 4 olur. B-ni 3 dəfə artırsaq B2 nəyə bərabər olur? 3B-yə bərabər olur. Gəlin S2 alaq, təzə S alaq, yerinə qoyaq. 5 vurulsun A böl 4. B vurulsun 3B-dir. Bura 3-ə keçirəm qabağına. Bura 5A böl B nisbətini düzəldirəm. Nə alır? 5A böl B vurulsun. 1 böl 4 vur 3. Burada alıram ki 5A bölünsün B vurulsun 1 böl 12. Baxın, burada nə var? S var. Yəni, S2 bərabərdir. S1 yazıram. Elə S yazıram. S1, S deyilər. S vur 1 böl 12. Yəni, S böl 12. Baxın, yeni aldığımız ədəd nədir? S-ni 12 dəfə azalaraq almışıq da, düzdürmü? Olur 12 dəfə azalar. Olur B variantı. Baxın, bu da bu qədər sadə. 12-ci sual deyir ki, 2 və 4 ədədləri düz mütənəsib olan 2 ədədin cəmi 18-dir. Baxın, düz mütənəsib uşaqlar. Tutaq ki, K ədədi 2 və 4 ədədin düz mütənəsib. Onun olur 2K, 4K. Bəs bunları cəmləsəm nəyə bərabər olur? 6K. Deyir ki, bunların cəmi 18-ə bərabərdir. K-nı nə tapıram? 3 tapıram. Bizə deyir ki, bu ədədlərin hasilini tapın. 2K vur 4K nə edir bizdə? 8K kvadrat olur. Yəni, 8 vur 9 edir bizdə 56. Olur E variantı. Yəni, tək-tək baxaq digər suallara da. A bölünsün 2 bərabərdir. B bölünsün 3 bərabərdir. C bölünsün 4. ABC hasili verilib bizdə 24-ə bərabərdir. Deyir ki, A plus B plus C cəmini tapın deyir. Gəlin uşaqlar. A böl B bərabərdir. Nəyə? 2 böl 3 yazıram. Sonra A böl C bərabərdir. Nəyə? Yəni A-nın A böl 2 ilə C böl 4-ü bərabərləşdirirəm. Nə alıram burada? C-ni nəyə vurmalıyım? 2 böl 4-ə.
Baxın uşaqlar, A 2-yə bərabərdir burada da. Burada da 2-yə bərabərdir. Yazıram A bərabərdir 2K. B bərabərdir 3K. C bərabərdir 4K. Bunların hasili bizdə verilib, düzdürmü? 2K vurulsun, 3K vurulsun, 4K bərabərdir 24-ə. Deməli uşaqlar, 2 vurulsun 3, 6, 6 vurulsun 4, 24K kubu. 24K kubu bərabərdir 24-ə. Baxın, 24-də də ixtisar gedir. K kub bərabərdir 1 alıram. Bu nə zaman doğrudur? Təbii K yalnız 1-ə bərabər olduğu doğrudur. K-nı tapdım 1. A plus B plus C cəmini tapsam nəyə bərabərdir uşaqlar? 2K plus 3K plus 4K. 2K plus 3K elir 5K plus 4K 9K. 9 vurulsun 1 bərabər olur 9-a. Yəni cəmimiz bərabər olur 9-a. Bu qədər sadə. 15-ci sual. Gəlin bunu da yazaq. Deməli 15-ci sualda uşaqlar ilk öncə gəlin y-ı qiymətini tapaq. Y bərabər olur. Çevirirəm. 3-də 3 vur 2 6 üstə gəl 1 7 bölünsün. 3 vur 2 6 plus 1 7. Burada yazıram 2, burada yazıram 7 plus 3'də 4 bərabərdir. 7 bölü 3 vurulsun. 2 bölü 7 üstə gəl 3'də 4. 7'lər ixtisar gedir. Yerdə nə qalır? 2 bölü 3 üstə gəl 4 bölü 3. Bərabərdir 6 bölü 3, yəni 2-yə bərabər olur. Y-ı tapdım ki 2-yə bərabərdir. Aparıb burada uşaqlar y-ın yerini 2 qoyuram və x-i tapıram tənasüb vasitəsilə. 0,1 vur 2 böl x çıxılsın 2 bərabərdir. 0,5 böl 2,5. Bunu birbaşa yazıram ki 0,5 böl 5 vur 0,5. Bunlar ixtisar gedir. 1 böl 5 nisbətini alıram. Buradan alıram 0,2 böl x çıx 2 bərabərdir. 1 bölünsün 5'ə. Çarpaz vururam. X çıx 2 bərabər olur 1'ə. X bərabər olur 3'ə. 17-ci, 16-cı sual uşaqlar. Eyni sualda sizin ixtiyarınıza buraxıram. 17-ci sual. 15 traktor tarlanın 6'da 5 hissəsini 4 saatda şumlayır. 9 belə traktor həmin tarlanın 4'də 3 hissəsini neçə saatda şumlayırdı? Uşaqlar, bu biraz qəliz suala oxşaya bilər. Bunun uzun və qısa yolu var. Mən uzun yolunu deməyəcəm. Qısa yolu ilə davam edəcəyik. Baxaq. Baxın uşaqlar, 15 traktor 6'da 5 hissəsini 4 saatda şumlayır. 9 traktor deyir, eyni traktor. 4'də 3 hissəsini neçə saatda şumlayır? X saatda şumlayır yazıram. Yəni 15 traktor məxrəclərini bərabərləşdirirəm hissələrin. 12'də 10 hissəsini 4 saatda şumlayır. 9 belə traktor deyir. 12'də 9 hissəsini neçə saatda şumlayır? Sadəcə hissələrin məxrəclərini bərabərləşdirdik. Başqa heç bir şey etmədik. Baxın uşaqlar. 15 traktor 12'də 10 hissəsini yerinə yetirir. 9 traktor 12'də 9 hissəsini. Baxın, traktor sayı azaldı, hissə də azaldı. Bunlar necə kəmiyyətlərdir? Düz mütənasib kəmiyyətlər. Ona görə yenilik bunları çarpaz vururuq. Və baxıram hissə ilə saat arasındakı əlaqəyə. Əgər 4 saata 12'də 10 hissəsini şumlamışamsa, x saata 12'də 9 hissəsini şumlayıram. Yəni mən əgər 4 saata 12'də 10 hissəsini yerinə yetirəmsə, 12'də 9 hissəsini daha az saatı yerinə yetirəm. Bunlar da düz mütənasib kəmiyyətlər. Ona görə bunları çarpaz vururuq. Nə edirik? 15 vurulsun. Çarpaz olaraq nəyə gedirik? 12'də 9 vurulsun 4 bərabərdir. 9 vurulsun 12'də 10 vurulsun x. Baxın uşaqlar, 12'lər ixtisar gedir, 9'lar ixtisar gedir. Burada 10x bərabərdir. 15 vur 4 neyir? 60. X bərabər olur 6'ya. Olur C variantı. 18-ci sual. A bölünsün B nisbəti 2'nin 3'ə, B bölünsün C nisbəti 4'ün 5'ə verilib. Deyir ki, B kvadratı çıxılsın, A kvadratı bölünsün, C kvadratı çıxılsın, B kvadratı nisbətini tapın. Uşaqlar, bayaqki kimi. Yenə A bölü B bərabərdir. 2 bölü 3 yazıram. B bölü C bərabərdir. 4 bölü 5 yazıram. Baxın, B burada nədir? 4'dür, burada nədir? 3'dür. Gəlin bunu uşaqlar tənasübü tərsinə çevirək. Bir xassədə var, tənasübü tərsini çevirdikdə doğru olur. C bölünsün B bərabər olur 5 bölünsün 4'ə.
Eyni şeydə nə fərqi var ki? Bununla buna baxıram. Baxın, B burada 4-dür, burada isə 3-dür. Yəni, mən B-ni istəsəm 3 götürürüm, olmur. Bu tərəfdən 4-ə bərabər olur. Gəlin, bunları bərabərləşdirək. Nə etməliyəm? Bunu 4-ə vurmalıyam, bunu da 3-ə vurmalıyam. A bölü B nisbəti bərabər olur. 8 bölünsün 12-yə. C bölünsün B nisbəti nəyə bərabər olur? 15 bölünsün 12-yə. Baxın, indi götürə bilərəm. A bərabərdir 8K. Birbaşa da yaza bilərsiniz. Onsuz da K-lar ixtisar edəcək. A bərabər 8, B bərabərdir 12, C bərabərdir 15. Yazıram yerinə. B kvadrat çıxsın A kvadrat. Yəni 144 çıxılsın 64 bölünsün. C kvadratı 225 çıxılsın nə? B kvadratı nədir? 144 bərabərdir. 144-dən 64 çıxsaq nəyə bərabər olur? 80. Aşağıda nə olacaq? 225 çıxılsın 144 bərabər olacaq 81-ə. Yəni 80 böl 81 nisbətini almış olarıq. 80 böl 81 nisbəti. Bu qədər. Baxaq. 19-cu suala çox maraqlı suallardan biridir. Deyir ki, uşaqlar, hər bölgüyə eyni vaxt sərf etməklə taxta parçasını 3 hissəyə ayırmaq üçün 4 dəqiqə lazımdır. Bu taxta parçasını 6 hissəyə ayırmaq üçün neçə dəqiqə lazımdır deyir. Uşaqlar, gəlin bir taxta parçası götürək ilk öncə. Bu olsun bizim taxta parçamız. Baxın uşaqlar, taxta parçasını 3 hissəyə ayırmaq üçün neçə bölgü lazımdır bizə? 1, 2, 3, 4 bölgü lazımdır, düzdürmü? Bəs 6 hissəyə bölmək üçün neçə bölgü lazımdır? Gəlin, bir dənə taxta parçası çəkim. 6 hissəyə bölmək üçün 1, 2, 3, 4, 5, 1, 2, 3, 4, 5. Bir dənə uzadıram. 6, 7 bölgü lazımdır. Görürsünüzmü uşaqlar? Deyir ki, taxta parçasını 3 hissəyə ayırmaq üçün 4 dəqiqə vaxt lazımdır. Uşaqlar, baxın, mən taxta parçasını 3 hissəyə ayırarkən bu hissələri kəssəm 3 hissəyə bölünəcək, düzdürmü? Yəni mən kəsərkən təkcə bu hissələri keçirəm. Yəni 1 ilə 4-ə dəymirəm. Zaten 1 ilə 4-ün uzantısı yoxdur kəsməyə. Yəni mənim yalnız iş görəcəyim hissə haradır? Bu hissədir. Baxın, 4 dəqiqə hər bölgəyə eyni vaxt sərf edib, ümumi 4 dəqiqə. O zaman nə olacaq? 2 dəqiqə bura düşəcək. 2 dəqiqə də bura düşəcək, düzdürmü? Bəs mən taxta parçasını 6 hissəyə bölmək üçün mənim iş görəcəyim hissələr hansılardır? Buranı kəsəcəm, buranı kəsəcəm, buranı kəsəcəm, buranı və buranı. Neçə dənə oldu? 1, 2, 3, 4, 5 dənə. Yəni 5 hissədə iş görəcəm. 5 hissədə. Mən hər hissəyə 2 dəqiqə vaxt ayırmışamsa, 5 hissəyə neçə ayıracam? 5 vurulsun 2 bərabərdir 10 dəqiqə. 10 dəqiqə ayırmış olacam. Olur A variantı. 20-ci sual A bölünsün B bərabərdir C bölünsün D bərabərdir K olarsa, verilmiş ifadəni K ilə ifadə edin və K fərqlidir 0-dan. Yazaq bu sualı da. Sonra gəlin ilk öncə verilmiş ifadəni sadələşdirək. 2A kvadratı nəyə bərabərdir? 4A-nın kvadratı vur C kubu. B kvadratı vurulsun. 8D kubu bərabərdir. Bax, buradan A bölü B nisbətini düzəldirəm. Buradan C bölü D nisbətini düzəldirəm. 4 vurulsun. A kvadratı böl B kvadratı vurulsun. C kubu böl D kubu vurulsun 1 böl 8. Baxın, 8-i 4-ü qabağa keçirdim. 8-i də 1 böl 8 şəklində yazdım. Məxrəcdə deyə. Buradan yazıram 4 vurulsun A böl B-nin kvadratı vurulsun C böl D-nin kubu vurulsun 1 böl 8. 1 böl 8-dən 4 ixtisar gedir. Nə qalır? 1 böl 2 vurulsun A böl B-nin kvadratı vur C böl D-nin kubu. Baxın uşaqlar, A böl B nisbəti K-ya bərabərdir. C böl D nisbəti də K-ya bərabərdir. Hər ikisinin yerinə K yazıram. Yəni 1 böl 2 vurulsun K-nın kvadratı vur K-nın kubu. Bərabər olur 2-də 1 K üstü 5-ə. Yəni K üstü 5 bölünsün 2-yə. Olur A variantı. 21-ci sual. 100 metr kub havada 22 metr kub oksigen vardır. Uzunluğu 15 metr, eni 6 metr və hündürlüyü 3 metr olan otaqdakı oksigenin həcmini metr kubu ilə tapın deyir. Baxın uşaqlar,
Otağın ilk öncə həcmini tapaq. Təbii ki, biz burada həcmin üstünü bilmirik, amma yenə də qeyd edim. Həcmi olacaq 15 vurulsun, 6 vurulsun. 3 bu da bərabər olacaq. 6 vur 3 18, bura 15. 225, bu da 210 olacaq. Səhv eləmirəmsə 210. Deməli, 100 metr kub havada 22 metr kuba var. Uşaqlar, otağın həcmi 210-dursa, onun tutduğu hava da 210 metr kubuda olacaq. 100 bura. 210 metr kub. X metr kub oksigen. Bizə nə lazımdır? Oksigen lazımdır. 100 metr kubda 22 ise 210'da daha çox olacaq. Bunları çarpaz vururam. 100 vurulsun X bərabərdir 22 vurulsun 210. Onlar ixtisar gedir. X bərabərdir 22'ni 21'e vursaq 462, ona bölsək 46'dan 10'da 2 almış olacaq. İyirmi ikinci sual. Tənasübün orta hədlərinin cəmi 11, kənar hədlərinin hasili 6 olarsa, bu tənasübün orta hədlərinin kvadratları cəmini tapın. Baxın, burada müxtəsər vurma düsturları da artıq araya girir. Yəni yazaq. Orta hədlərinin cəmi. Gəlin nisbət tənasübü düzəldək. A böl B bərabərdir C böl D. Bütün gəlin xəssləri yazaq. AD bərabərdir uşaqlar B C-yə. Bunu yazdım, qoydum qırağa, düzdürmü? Deyək ki, orta hədlərinin cəmi, yəni B plus C-nin cəmi bərabərdir 11-ə. Kənar hədlərinin hasili 6 olarsa deyir. Yəni AD hasili bərabərdir 6-ya. AD hasili uşaqlar həm də nəyə bərabərdir? BC-yə bərabərdir. Bu deməkdir ki, BC də bərabərdir 6-ya. Buradan BC bərabərdir 6. B plus C bərabərdir 11. Orta hədlərinin kvadratları cəmini tapın. Yəni B kvadratları cəmi. B kvadratı üstə gəl C kvadratı B bərabərdir. B üstə gəl C-nin kvadratı çıxılsın 2BC bərabərdir. 121 çıxılsın 6 vur 2 12. 121'dən də 6 vur 2 12'ni çıxsaq eləyir 109. Dördüncü suala baxaq. Deyir ki, A böl B bərabərdir CD tənasübündə B plus C plus D bərabərdir 60. B bərabərdir 3C böl 4, C bərabərdir 4D böl 5. Uşaqlar, gəlin B bərabərdir 3C böl 4-dən və C bərabərdir 4D böl 5-dən istifadə edək. Bunun üçün nə edirik? Buradan hər iki tərəfi 4'ə vururam. 4B bərabərdir 3C alıram. Buradan nə alıram? 5C bərabərdir 4D alıram. Buradan BC nisbətini düzəldirəm. B böl C nisbətini düzəldirəm. Nəyə bərabər olur? 3 bölünsün 4'ə. Buradan da D bölünsün C nisbətini düzəldirəm uşaqlar. Nəyə bərabər olur? D böl C nisbəti. Bir dəqiqə. Aha. 5 bölünsün 4'ə bərabər olur. Baxın, C 4'dür, yəni 4K'dır. B 3K'dır. D isə 5K'dır. Bunların cəmini toplasaq, 5K üstə gəl 4K, 9K, üstə gəl 3K, 12K bərabərdir 60, K bərabərdir 5 alaram. Gələn biraz yaxşı yazmadı, neysə. K bərabərdir 5 alaram. Deyir ki, A-nın qiymətini tapın. Baxın uşaqlar, B-ni tapa bilərəm. 3 vur 5, 15. Düzdürmü? C-ni tapa bilərəm. 5 vur 4, 20. D-ni tapa bilərəm. 5 vur 5, 25. Aparıb bu tənasübdə yerinə qoysam. Nə alaram? A bölünsün B. B nəyə bərabərdir? 15'ə bərabərdir. C bölünsün D. C 20 bölünsün 25. Bunu maksimum sadələşdirsək, yəni hər iki tərəfini 5'ə bölsək nə alaram? 4 bölünsün 5 alaram. A, bunu da hər iki tərəfini 3'ə vursam 15'də 12 alaram. Yəni A bərabər olur 12'yə. Bu qədər sadə.
Baxaq 25-ci suala deyir ki, bir işi 6 nəfər hər biri gündə 5 saat işləməklə 10 günə yerinə yetirir. Seçək. Aha. Biraz tünd rəng seçək. Deyək ki, bir iş 6 nəfər uşaqlar işləyir 5 günə, 5 saat işləməklə günə. Ümumi 10 günə bitirirlər. Deyək ki, həmin işi 15 nəfər işləsə, hər biri gündə 4 saat işləməklə neçə günə bitirər? X günə bitirər. Uşaqlar, baxın, 10 gün işləyirlər ümumi. Hər gün 5 saat iş görürlər. Yəni, bunlar 10 gün ərzində ümumi 50 saat iş görürlər. Digəri 4x saat iş görür. Yəni, 6 nəfər 50 saat iş görür, 15 nəfər 4x iş görür. Yəni, 6 nəfər 50 saata görərsə uşaqlar, 15 nəfər daha tez vaxtda bitirər. Yəni, bunlar tərs mütənasib kəmiyyətlərdir bir sözlə. Yəni, 6 vur 50 bərabərdir 15 vurulsun 4x-a. Buradan 15 vur 4 nə olur? 60 olur. 6 vur 10 yazıram bunu. Buradan 10 gedir. X bərabər olur 5-ə. Bir də düzmə hesabladım. Bura bərabər olur 60-a, düzdürmü? Bura 6 vur 10 var. Burada da 5 qalır. Bəli, 5. Baxın, 26-cı xəssə mənim son qeyd etdiyim xəssələrdən biridir. Yəni, o xəssədən istifadə olunub. Amma mən burada nə demişdim? Cəm demişdim. Gəlin belə yazaq bu ifadəni. 6A üstəgəl mənfi P vurulsun C bölünsün. 6B üstəgəl mənfi 7 vurulsun D bərabərdir K-ya. Baxın uşaqlar, 6-lar bərabərdirsə, xəssə nə idi? P bərabərdir 7 olmalıdır. Yəni, bir sözdən P bərabərdir 7. Xəssə belədir ümumiyyətlə. P bərabərdir 7. Biz bunun doğruluğunu da sizinlə yoxlamışdıq. Davam edək 27-ci sualdan. 27-ci sualda uşaqlar. Nəzər salsaq görərik ki, sürətləri 1, 3, 7, məxrəcləri uyğun olaraq 2, 5, 10 nisbətində olan 3 müsbət kəsrin ədədi ortası 25-də 12 olarsa, ikinci kəsrin sürət və məxrəcinin cəminin ən kiçik qiymətini tapın. Baxın uşaqlar, ilk öncə tək-tək kəsrləri düzəldirik. 1K böl 2M, 3K böl 5M və 7K bölünsün 10M. Bunları cəmləyib 3-ə bölsəm, ədədi ortasını tapmış olacaq ki, hansıdır ki, o bizdə 25-də 12-yə bərabərdir. Gəlin bunları məxrəclərini bərabərləşdirək. 5, 2. Buradan olur 5K plus 6K plus 7K bölünsün nə? 10M. Vurulsun 1 bölü 3 bərabərdir 12 böl 25. Buradan 5 üstəgəl 6 bizdə neyinir? 11 üstəgəl 7, 18K böl 10M. Vur 1 böl 3 bərabərdir 12 böl 25. Gəlin hər iki tərəfi 30-a vuraq. Nə olur? Bunlar ixtisarı gedir, yerdə qalır. 18K bərabərdir 12 vur 30 bölünsün 25. 18K vur 25 bərabərdir 12 vurulsun 30-a. Bunları da açsaq 5 vurulsun 5 bərabərdir. Nə yazaq bura? 6 vur 3 K bərabərdir. 6 vur 2 vur 5 vur 6. Baxın, nələr ixtisar gedir? 5-lər gedir, 6-lar gedir. Yerdə nə qalır? 3K bərabərdir 6 vur 2 12. K bərabərdir 12 bölünsün 3-ə. Ümid edirəm ki, düz tapmışıdır. Baxaq görək. Deməli, 18K bölünsün 10 vurulsun 3-də 1 bərabərdir 12. Gəlin burada tezdən hesablayaq. Birdən səhv hesablayarıq. Dəyi olsun. 30M bərabərdir 12 25. 18 vur 25 30 vur 12. Düzdürmü? 30-u 5 vur 6 kimi, bunu 6 vur 2 kimi, 6 vur 3, 5 vur 5. 5 ixtisara gedib. Aha, baxın 5 vur 3 15. K bərabərdir 12 bölünsün 15-ə. K-nı yazıram burada nəyə bərabərdir? 12 bölünsün 15-ə. Yenə ağ lövhəmi açıram burada. Əsas odur K-nı tapdıq. Deməli, K bərabərdir 12 bölünsün 15-ə. Bunu sadələşdirsək, hər iki tərəfi niyə bölək? 3-ə bölsək 4 böl 5 nisbətini almış olarıq. Düzdürmü?
Daha doğrusu K bölünsün M nisbətini. Deyir ki, ikinci kəsrin sürət və məxrəcinin cəminin ən kiçik qiymətini tapın. Baxın, ikinci bizdə nədir? 3K bölünsün 5M-dir, düzdürmü? Yəni 3 vurulsun 4, 5 vurulsun nə? 5. Buradan alıram 12 bölünsün 5 vur 5 25. Bunları cəmləsəm 12 plus 25 bizdə bərabər olacaq 37-yə. Yəni cavabımız olur ən kiçik qiyməti 37. Baxın 29-cu suala. Baxın 29-cu sualda uşaqlar burada minus verilib. Yəni bunu plus eləyək. X vurulsun A üstə gəl. Y çıxılsın 6 vurulsun C bölünsün. X vurulsun B üstə gəl. 18 çıxılsın Y vurulsun D bərabərdir K-ya. Baxın nə demişdik? X-lar var, A böl B nisbəti var, C böl D nisbəti var. Y çıxılsın 6 bərabərdir 18 çıxılsın Y-a. Buradan Y üstə gəl Y 2Y-a, 18 üstə gəl 6, 24, Y bərabər olur 12-yə. Bu qədər sadə. Baxaq 30-cu suala. A çıxılsın 2 kəmiyyəti B plus 3 kəmiyyətindən düz mütənasib asılıdır. Baxın uşaqlar, mən mövzunun əvvəlində düz və tərs mütənasib kəmiyyətləri verərkən qeyd etmişdim ki, bizdə düz mütənasib kəmiyyətlər Y bərabərdir K, X şəklində olur, düzdürmü? Bir-birindən düz mütənasib asılısı vardır. O zaman yazıram ki, A çıxılsın 2-yə bərabərdir. K vurulsun B plus 3. Yəni K nəyə bərabərdir? B plus 3 bölünsün A çıxılsın 2-yə. Baxın, deyir ki, A 14 olduqda B 19-a bərabərdir. A-nın yerinə 14 yazıram. 14 çıxılsın 2 bərabərdir. K vurulsun. B nəyə bərabər olur? 19 üstə gəl 3-ə. Yəni 12 bərabərdir. K vurulsun neçə? 19 üstə gəl 3, 22. K bərabərdir 6 bölünsün 11. K-nı tapdım 6 böl 11. Və deyir ki, A 26 olduqda 26 çıxılsın 2. B-nin qiymətini tapın deyir. K-nı tapdım 6 böl 11. Vurulsun B plus 3. 26-dan 2 çıxdıqda nə edir? 24 vur 11 bərabər. 6 vurulsun B plus 3. Bunlar ixtisar gedir. Yerdə nə qalır? 44 bərabərdir B plus 3-ə. Və B nəyə bərabərdir? 44 çıx 3, 41-ə bərabər olur. Всё, 41. 31-ci sual. Cədvəldə mağazanın vitrinində qalan 4 meyvənin miqdarı verilmişdir. Əgər meyvələrin miqdarını göstərən dairəvi diaqram qurularsa, armudu ifadə edən sektorun dərəcə ölçüsünü tapın. Gəlin uşaqlar, dairə quraq. Dairəmizi çəkək ilk öncə. Bu olsun bizim lap dairəmiz. Qeyd edirəm buranı 10-la. Baxın, alma 18 verilib. 36, 54, 12. Gəlin bunlara cəmini tapaq. 18 plus 36 ilir 54 plus 54. 108 plus 2 ilir 120. Ümumi nə qədər meyvə var? 120 kiloqram meyvə var. Baxın uşaqlar, 120 kiloqram meyvə bizim ümumi 360 dərəcəmizi təşkil edəcək. Baxın, bunu neçə yerə bölməliyəm? 4 yerə bölməliyəm. 4 yerə bölsəm 1, 2, 3, 4 yerə böldüm. Baxın, tutaq ki, olsun 18 bura. 18 burada yerləşir. Dərəcə olaraq yox, kiloqram olaraq alma. Armud 36, şaftalı 54 və banan 12. Bura 12 olsun, burada 54 olsun. Deyir ki, neyin dərəcə sektorunu tapın? Armudu ifadə edən. Baxın, armud nədir? 36-dır. Baxın, 120 kiloqram meyvə ümumi 360 dərəcəni təşkil edirsə, o zaman 36 kiloqram meyvə x dərəcə təşkil edəcək. Bunlar olur düz mütənasib kəmiyyətlər. 120 vurulsun x bərabərdir 360 vurulsun 36-ya. Bunlar 2 ixtisar gedir. X bərabərdir 36 vur 2 bərabər olur 72 dərəcəyə. Otuzuncu sual. İnşa edilməsi nəzərdə tutulmuş iki çox mərtəbəli binanın eyni miqyasda kiçildilmiş maketi hazırlanmışdır. Maketlərin hündürlükləri 8 cm və 12 cm-dir. İnşa ediləcək böyük binanın hündürlüyü 180 metr olacaqsa, kiçik binanın hündürlüyü neçə metr olar? Yenə də al lövhəmizi açaq. Baxın uşaqlar, bu olsun bizim böyük binamız. Bu da onun maketi olsun. Bu da olsun kiçik binamız. Bu da olsun onun maketi. Baxın, deyir ki, kiçik binanın hündürlüyü neçə metr? Kiçik bina olsun x. Böyük bina verilib 180 metr, düzdürmü? Maketlərə verilib. Bununki 8 cm, bununki 12 cm. Baxın uşaqlar,
12 santimetr 180 metrə uyğun gəlir. 8 santimetr nəyə uyğun gəlir? X metrə uyğun gəlir. Bunu da 100-ə bölsək metrə çevirmək üçün nəyə bərabər olacaq? Bunu santimetrlə işarə edək. 1,8 santimetr olacaq, düzdürmü? Yəni 12-də 1,8 santimetr, 8-də x santimetr. Buradan da düz mütənasib kəmiyyətlərdən tapsaq, 1,8 vurulsun 8 bərabər olacaq 14,4-də, onu da 12-yə bölsəm x bərabər olacaq 1,2-yə. Bunu da santimetrdir, metrlə ifadə etmək üçün 100-ə vursam 100 vurulsun 1,2 bərabər olacaq 120-yə. Otuz beşinci suala baxaq, çox maraqlı suallardan biridir. Deyir ki, kitablar 1, 2 və 3-cü rəflərdə onların ümumi sayı uyğun olaraq 2, 3, 4 ədədlərini tərs mütənasib hissələrə bölmüş. Tutaq ki, 1-ci rəf, 2-ci rəf və 3-cü rəf. Deyir ki, 2, 3, 4 ədədlərin tərs mütənasib hissələrə bölmüş. Tutaq ki, kitabların sayı ümumi olaraq k-dır. O zaman bu nə olacaq? K bölü 2 olacaq. Bu nə olacaq? K bölü 3 olacaq. Bu nə olacaq? K bölü 4 olacaq. Deyir, 1-ci və 2-ci rəfdə olan kitabların ümumi sayı, yəni K bölü 2 üstəgəl K bölü 3 bərabərdir. 3-cü rəfdə olan kitablardan 42 ədəd çoxdur. Yəni K plus 4 plus 42. Buradan K-nı tapaq. 3 bura, 2 bura nə olur? 5K bölünsün 6 bərabərdir. K bölü 4 üstəgəl 42. 5K bölü 6 çıxılsın K bölü 4 bərabərdir 42-yə. Bunların da əki olunu tapsam 12-yə bərabər olacaq. Bunu 3-ə, bunu da 2-yə vursam 10K çıx 3K bərabər olur 7K-yə. O da bərabər olur. 7 vur 6 vurulsun. 6 vur 2 12. 7'lər gedir. K bərabər olur. 12 vurulsun 6. Yəni 72-yə. Deməli bizim ümumi 72 dənə kitabımız var. Tutaq ki, sizdən soruşsalar ki, birincidə nə qədərdir? 72 bölü 2 6, digərində 72 bölü 3, digərində 72 bölü 4 sayda kitab olacaq. Bu qədər sadə uşaqlar. Baxaq 36-cı sual sinif tərəfizə buraxıram. 37-ci suala. Məhlulda olan 2 maddə 2 bölü 3 nisbətindədir. Tutaq uşaqlar, məhlulda biri x, digəri y olan 2 maddə var. Bura x olsun, burada y olsun. Deyir ki, bunların nisbəti 2 bölü 3-ə. Əgər hər bir maddə 5 qram artırılarsa, gəlin 5 qram artırılarsa deyir, bu nisbət 5 bölü 7 olar. 5 bölü 7 olar deyir. Gəlin buradan bunları k-larla ifadə edək və k-nı tapaq. Nə yazıram? 2k üstəgəl 5 bölünsün. 3k üstəgəl 5 bərabərdir 5 bölünsün 7-yə. Hər iki tərəfi 7-yə və 5-ə vursam nə olur? 14k üstəgəl 7 vur 5 35 bərabərdir 15k üstəgəl 25. Buradan alıram ki k bərabərdir 10-a. K-nı 10 tapdım. Deməli bura 20, bura 30, düzdürmü? Deyir ki, əvvəlki məhlulda olan maddənin hər biri neçə qram azaldılarsa, onların nisbəti 7 bölü 12 olar. Yəni baxın, əvvəlki nə idi? Y20-nin 30-a idi, düzdürmü? Yəni deyir ki, Y20-nin 30-da nə qədər azaldılarsa, tutaq ki, nə olsun? Olsun A. A qram azaldırıq və 7 bölü 12 olur. Buradan da A-nı taparıq. Çarpaz vursaq, gəlin 2 bölü 3 yazım. 2 çıx A bölü 3 çıx A bərabərdir 7 bölü 12. 12 vur 2, 24 çıxılsın 12A bərabərdir 21 çıxılsın 7A. 24 çıxılsın 21 nəyə bərabərdir? 3-ə. Buradan 12-dən də 7 çıxsaq bərabər olur 5-ə. A bərabər olur 3 bölü 5-ə. Yəni 0,6. 8-ci suala baxaq. Deyir ki, orta hədlərindən biri digərindən 2 dəfə böyük olan tənasübün kənar hədlərinin hasilinin 40%, orta hədlərinin cəminin 80%-nə bərabərdir. Uşaqlar, gəlin ilk öncə tənasüb düzəldək. Yazıram ki, A bölü B bərabərdir C bölü D-yə. C bölü D-yə. Və nə demişdik? AD hasili BC-yə bərabərdir. Deyir ki, orta hədlərdən biri digərindən 2 dəfə böyükdür. Yəni, orta hədlər B bərabərdir 2C.
Tənasübün kənar hədlərinin hasili, yəni uşaqlar AD-nin hasili bərabərdir. Daha doğrusu 40% bərabərdir. Orta hədlərin cəminin, yəni B plus C cəminin 80%-nə. Yüzlər ixtisar gedir, 40-lar gedir. Burada 2 qalır. Yəni 2B plus C bərabərdir AD-yə. 2 vurulsun. B-nin yerinə 2C qoyuram. 2C plus C bərabərdir A vurulsun D-yə. A vurulsun D nəyə bərabərdir uşaqlar? Deməli, 2 vurulsun 3C-yə. Yəni 6C bərabərdir AD hasilinə. Baxın uşaqlar, AD hasili həmçinin BC hasilinə bərabərdir. Ona görə yaza bilərəmmi? BC bərabərdir 6C-yə. C-lər ixtisar gedir, B bərabərdir 6 tapıram. Və yuxarıda qeyd etmişdik ki, B bərabərdir 2C-yə, düzdürmü? Yəni 6-ya bərabərdir. Buradan da C-ni 3 tapıram. Baxın, BC hasili AD bərabərdir BC-yə. BC hasili nəyə bərabər oldu? 6 vurulsun 3 bərabərdir 18-ə. Bizə deyir ki, tənasübün kənar hədlərinin, yəni A və D-nin ala biləcəyi müxtəlif qiymətlərin cəmini tapın. Baxın, AD hasili də bərabər olur 18-ə. Nə zaman 18-ə bərabərdir? 1 18 olduqda, 2 9 olduqda, 3 neçə olduqda, 3 6 olduqda, 4 olduqda ola bilərmi? 5 olduqda ola bilməz. 6-da 3, 9-da 2, 1-də 18. Təkrarlanır. Elə bu 3-ünü götürürəm. Nəyə bərabər olur? 1 üstə gəl 18, 19. 2 üstə gəl 9, 11. 6 üstə gəl 3, 9. Bu nə edir? 20, 20 üstə gəl 19, 39 edir. Olur, cavabımız 39. Qırxıncı suala baxaq və mövzumuzu yekunlaşdıraq. Ümid edirəm ki, uşaqlar, mövzu sizə tam aydın olmuşdur və mənim sizdən xahişim videonu bəyənib xoş əylənizi bildirməyinizdir. Hər hansı bir mövzunun izahını istəyirsinizsə, kommentlərdə bildirin, hökmər şəkildə çəkib sizə izahını verəcəm. 40-cı sual. Tənasübün orta hədlərinin hasili kənar həddinin cəminin nisbəti 3-dür. Yazaq. A böl B bərabərdir C böl D. Nə yazıram? AD bərabərdir BC-yə. Orta hədlərinin hasilinin deyir. Yəni BC-nin hasilinin kənar hədlərinin cəminə nisbəti. Kənar hədlərinin cəminə nisbəti 3-ə bərabərdir. Tənasübün kənar hədlərindən biri 2 % artırıb. Kənar hədlərindən birini 2 % artırırıq. Tutaq ki, A1 A idisə, olsun A2 2A. Digərini 5 % azaltdıqda. Yəni D1 D idisə, D2 nə olacaq? D böl 5 olacaq. Tənasübün bu nisbət 4 olar deyir. Yəni aparıb yerinə qoysam, BC bölünsün 2A plus D böl 5 bərabər olacaq 4-ə. Gəlin bu ikisindən istifadə edək. Buradan BC nisbətini tapsam, 3A plus D-yə bərabər olacaq. Bəs buradan BC nisbətini tapsam nəyə bərabər olacaq? 4 vurulsun 2A plus D böl 5-ə. Bunları da bir-birinə bərabərləsəm, çünki BC-lər var. 3A üstə gəl 3D bərabər olacaq 8A üstə gəlinsin 4D bölünsün 5-ə. Buradan bunu keçirsək, mənfi 5A bərabərdir 4D böl 5 çıxılsın 15D böl 5. Buradan alıram ki 5A bərabərdir 15-dən 4 çıxdı da 11D böl 5. Yəni 5A bərabərdir 25A bərabərdir 11D-yə. Tənasübün orta hədlərinin hasilini tapın deyir. Baxın, A böl D-ni düzəldirəm uşaqlar. Düzümü tapdıq. 5, 15 böl 5, bəli. A böl D nisbətini düzəltsəm, 11 böl 25 alaram. Yəni A 11, D 25 alaram. Bizdənsə soruşur ki, tənasübün orta hədlərinin hasilini tapın. Yəni AD ilə BC-yə bərabərdir. A vurulsun D bərabər olur 25 vurulsun 11-ə. 25-i də 11-ə vursam nəyə bərabər olar? 25-i 11-ə vursam bir dəqiqə 275 olar.